Salam aleykum əziz dəyərli izləyicilər. Əziz izləyicilər, Yeni Romana qəsəbəsində Buta Palasının arxasında belə qəşəng 2 mərtəbəli evimiz satışa çıxıbdır. Ev iki ailə üçün də çox sərfəlidir. Pilləkən çöldən də var, içəridən də var Allahın izni ilə. Ev çox geniş evdir, yekə evdir. Ana yoldan da 5 metr ara məsafəsində yerləşir. Çox gözəl yerdə yerləşir. Yeri, yəni bilənlər bilir. Aramana qəsəbəsinin Buta Palasının arxası çox gözəl yerdir. Ha, bura belə kombi yeridir. Sanitar qovşağı. Girdən yekə zalı. Yekə zalı. Bir dənə yataq otağı. Qəşəng yataq otağı. Ev sırf özü üçün tikilmiş evdə əzizlərim. Bura belə mətbəxdir. Evin birinci mərtəbəsində də mətbəx var, ikinci mərtəbədə də mətbəx var. Bura bir dənə addellə bir kladovkası belə. Belə də uşaq otağı kimi də istifadə eləmək olar inşallah. İkinci mərtəbəni sizlə tanış eləyək inşallah. Əzizlərim, ev çox gözəl evdir. Keyfiyyətlə tikilmiş evdir. Gördüyünüz kimi də içəridən də pilləkən var, çöldən də pilləkəni var inşallah. Bura bir dənə qəşəng geniş yataq, qonaq otağı. Qonaq otağından çıxırıq. Koridor, sanitar qovşağı. İkisi də hazır vəziyyətdədir. Balkonu. Çıxdı balkonla. Yəni Buta Palasın tam arxasında yerləşir. Sonra burada da iki dənə geniş yataq otağı. Ev sırf özü üçün tikilmiş evdir. Bax belə. Kimə maraqlıdırsa bizdən əlaqə saxlayıb gəlib baxa bilər. Evin paket qrupçası var inşallah. Kanalizasiya xətti, interneti, hər şey var inşallah.